Ermənistanda çevriliş baş tutmasa Xocavənd Sərsəng istiqamətində zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Baharın ilk həftələrində Qarabağda olacaqlar haqqında mülahizə. Artıq 3 gündür sistematik olaraq efirə Baharda Qarabağda kiçik terror əleyhinə aksiyalar planlaşdırıldığı fikirləri atılır. Rusun ordusu orada ikən buna cürət etməyəcəyimiz əslində məntiqlidir. Amma bu məntiqin tətbiqində səhv bizim bunu müharibə kimi düşünməyimizdədir. Necə ola bilər? Müəyyən reydlərlə silahlı Ermənistan qeydiyyatlı şəxslərin müəyyənləşdirilməsi üçün əməliyyatlar keçirilə bilər. Pasport vəziyyətinə nəzarət deyilir bunu. Bunun elə Sovetin vaxtında keçirilmə təcrübəsi artıq var. Kotsu əməliyyatı deyilirdi bunu. Ermənistanda çevriliş baş tutmasa Xocavənd Sərsəng istiqamətində irəliləmə və Laçın dəhlizində Azərbaycanın pasport nəzarəti mümkündür. Paşinyan devrilsə Laçında pasport nəzarətinə bizi qoşa bilərlər. İndilik gördüyüm nə biz nə də Rus ermənilərin nazı ilə uzun müddət oynamaq istəmir.